Bakıda az yaşlı qıza təcavüz edilib. Bu barədə Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmali Ağazadə məlumat yayıb. Hadisə Xətai rayonunda yerləşən 263 saylı orta məktəbin yaxınlığında baş verib. Məlumata görə yaşlı kişi 10 yaşlı qıza təcavüz edib. O polis tərəfindən saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə hazırda hadisə ilə bağlı müvafiq polis orqanında araşdırma aparılır.